Salam değerli izleyiciler, her birinizi salam bayram. Yeni bir video ile karşınızdayım. Bu defaki videomda ekrandan da gördüğünüz gibi 250 manat ferdi sahipkarlara pandemiyaya göre destek barədə video atıram kanala. Bu videonu izleyiciler tələb edirlər məndən neçə vaxtı. 250 manat haqqında məlumat verin, video atın kanala. Bu haqda xeyli vaxtı video atmıram. Və izleyiciler tələb edir ki, bu haqda məlumat verin. Və mən də istedim ki, bu haqda video çəkin və məlumat verim. Eyni zamanda bəzi izleyiciler artıq 250 manat və digər sahibkarlıq fəaliyyəti üzrə ödənişlərin bəzi bir hissəsinin köçürüldüyünü bildirdilər. Mən də ona görə istedim ki, video çəkin və bu haqda məlumat verim. Videoya keçməzdən önce bu videonu bəyənin və kanala abunə olun ki, bu cür videolardan daha tez xəbəriniz olsun. Bilirsiniz ki, biz kanalda daim İstər 190 manata bağlı, istər fərdi sahibkarları dəstək proqramı ilə bağlı, istərsə digər sosial yardımlarla bağlı, eyni zamanda sizi maraqlandıran məsələlərlə bağlı yeni videolar çəkərək, yeni məlumatlar toplayarak sizə çatdırmağa çalışırıq. Buna görə də həmin məlumatlardan xəbərdar olmaq üçün videonu bəyənin və kanala abunə olun ki, biz kanala yeni videolar atanda sizə dərhal məlumat bildiriş gəlsin. Bəli, iki şəkildə, iki formada bilirsiniz ki, fərdi sahibkarlara və eyni zamanda pandemiyadan zərər çəkən sahələrdə çalışan sahibkarlara maddi yardım edilir pandemiya ilə bağlı. Bilirsiniz ki, dekabr ayının 14-dən yanvar ayının 18-nə qədər xüsusi karantin rejimi tətbiq edilir və buna görə də artıq ikinci dəfə, yəni bu ikinci sistemdir. Birinci sistemdə mart, aprel, may ayları üçün 250 manatlar ödənildi və bu ikinci dəfədir ki, növbəti dəfə ödəniləcək bu ödənişlər. İki tərəfli verilir, yəni iki sahibkarlıq fəaliyyəti üzrə dəstək verilir. Birincisi hansıdır? Birincisi pandemiyadan zərər çəkmiş müəssisələrdə çalışan muzlu işçilər üçün ödənilən məbləğdir. Bu birbaşa muzlu işçilərə ödənilmir, bu sahibkarlara ödənilir. Məsələn, necə misal göstərim sizə? Məsələn, bir restoran var. Restoranın sahibi sahibkardır, sahibkar hesab olunur və o həmin müəssisədə məsələn 20 nəfər işçi çalışırsa, o işçilərinin pandemiya müddətində həmin işçilərin sayını azaltmadığı halda ona həmin işçilərinin maaşının bir hissəsi, yəni təxmini yarısı qədər yardım olunur və dövlət həmin işçilərin maaşını ödəməkdə həmin sahibkara, həmin restoranın sahibinə köməkli edir ki, həmin işçilərin maaşını ödəsin. Birinci forma budur. İkinci forma isə fərdi sahibkarlara, yəni şəxsi subyektlərə, sahibkarlara, şəxsi fəaliyyətlə məşğul olan, fərdi sahibkarlıqla məşğul olan insanlara, pandemiyadan zərər çəkən insanlara 250 manat məbləğində minimum yardım edilir. Bu da mikro dəstək proqramı adlanır. Mikro dəstək proqramı mart, aprel, may aylarında həyata keçirilmişdir və ikinci dəfə olaraq yanvar ayında da həyata keçirilir. Və pandemiyaya görə 250 manatlar ödəniləcək. Və bəzi izləyicilər bizə yazmışlar ki, bəs biz artıq 250 manat almışıq, bir neçə nəfər alıblar. Yəqin ki, ilk hissəsi köçürülməyə başlanılır, çünki hissə köçürdülür. Sosial Müdafiə Nazirliyindən bildirilənə görə, yəni gələn məlumatlara görə 90 min nəfər mikro sahibkarlar, 90 min nəfər bu 250 manat ödənişi alacaqlar. Təbii ki, bu məbləğ dəyişə bilir. Minimum 250 manatdır. Sahibkarlığın növündən asılı olaraq 250 manat arta bilər. Minimum 250 manatdır. Və bu yardım artıq verilməyə başlanıb. Bir hissəsi verilib və yəqin ki, hissə hamıya köçürüləcək. Çünki izləyicilərimizdən də bizə yazanlar var ki, artıq biz almışıq 250 manatı və biz istədik ki, araşdırıb sizə məlumat verək ki, artıq bir hissəsi köçürülüb və hissə köçürülməyə davam edir. Bunun üçün yenidən qeydiyyata keçməyə ehtiyac yoxdur. Yeni qeydiyyat yoxdur onsuz da. 10 avqust tarixində mikro sahibkarlar üçün dəstək proqramı üçün qeydiyyat bitib avqustun 10-unda və avqustun 10-una qədər kim qeydiyyatdan keçibsə, bunlar müəyyən olunub, araşdırılıb və 90 min nəfər müəyyən olunub ki, əvvəlki 250 manat alan insanların içərisindən 90 min nəfər yanvar ayında həmin 250 manat ala biləcək. Və 90 minində artıq bir neçə mininə artıq pullar köçürülüb və digər hissə isə digər
sahib çarlara da yavaş-yavaş çötürüləcək. Eyni zamanda təbii ki, mən bayaq forma sadaladım rəhbərlərə aid, yəni digər sahibkar forması, yəni restoranı olan, işçiləri olan sahibkarların da işçilərinin maaşının ödənilməsi üçün dövlət həmin işçilərin maaşının bir qismini, yəni təxmini yarısını həmin sahibkarlara verəcək ki, onlar da öz işçilərinin maaşını ödəsinlər. Bəli, yəni bildirmək istədim ki, artıq 250 manatlar ödənilməyə başlayıb. Bu ödənişi gözləyənlər, əvvəlcədən qeydiyyatı olanlar, mart ayında qeydiyyatdan keçənlər yenidən alacaqlar bu ödənişi və bu ödənişi yanvarın axırına qədər çox güman ki və yaxud ola bilər ki, istisna köçürülür, ola bilsin ki, fevralın əvvəlinə qədər uzana bilər. Bu istisna deyil. Ancaq izləyicilərimizin də bizə bildirdiyi kimi, eyni zamanda aldığımız məlumatlara görə artıq bir hissəsi köçürülməyə başlayıb 250 manatların. Bu qədər əziz izləyicilər, istədim ki, bunu sizə məlumat verəm. Növbəti videolarda ən son məlumatları toplayırıq və yeni videolar gələcək. Kanala abunə olun və videonu bəyənin ki, növbəti videolardan daha tez xəbəriniz olsun. Növbəti videoda görüşənə dək özünüzdə müğayət olun.